Vətən sərhəddən başlayır. Elə vətənin müdafiəsi də sərhədlərin etibarlı mühafizəsi deməkdir. Bu gün Azərbaycan sərhəd mühafizəsinin yaradılmasının 100-cü il dönümüdür. Sərhədlərin mühafizəsinin dövlətin mövcudluğu üçün mühüm amil olduğunu nəzərə alan Azərbaycan Xalq Cümhuriyyəti 1919-cu il avqust ayının 18-də parlamentdə bütün respublikada sərhəd postlarının qurulmasını nəzərdə tutan 8 məddən ibarət Azərbaycan Respublikasının gömrük baxımından sərhəd mühafizəsinin təsis edilməsi haqqında qanunu qəbul edib. Üçrəngli Azərbaycan bayrağının silahlı qüvvələrdə ilk dəfə 1992-ci il avqustun 22-də Naxçıvan sərhəd dəstəsində qaldırılmasından, sərhədlərimizdə ilkin zəruri infrastrukturların yaradılmasından tutmuş, dövlət sərhəd xidmətinin təşkilinə qədər bütün proseslər Heydər Əliyevin adı ilə bağlıdır. 2002-ci ildə dövlət sərhəd xidmətinin yaradılması və ona mərkəzi icra hakimiyyəti orqanı statusunun verilməsi ilə Azərbaycan sərhədçilərinin fəaliyyəti keyfiyyətcə yeni mərhələyə qədəm qoyub. Bu, həm də Azərbaycan dövləti üçün sərhədlərin etibarlı mühafizəsinin xüsusi əhəmiyyət kəsb etməsinin göstəricisi idi. Son illərdə Prezident Ali Baş Komandan İlham Əliyevin diqqət və qayğısı nəticəsində dövlət sərhəd xidmətinin maddi texnika bazası gücləndirilib. Havada, suda və quruda etibarlı şəkildə qorunması tam təmin olunub. Sərhəd mühafizə infrastrukturunun təkmilləşdirilməsi, hərbi texnikanın və xüsusi texnika avadanlığının yerləşdirilməsi Azərbaycan sərhəd mühafizəsinin son illər ərzində ciddi inkişaf yolu keçərək mükəmməl hərbi qurum səviyyəsinə yüksəlməsinin arxasında dövlət qayğısı Azərbaycan sərhədçisinə olan inam və etibar dayanır. Dövlət sərhəd xidmətinin ölkəmizin sərhədlərinin toxunulmazlığının təmin edilməsi ilə bağlı həyata keçirdiyi strategiya deməyə əsas verir ki, sərhədçilərimiz vətənimizin keşiyində hər zaman ayıq sayıq dayanır. Ermənistan ilə dövlət sərhədinin Qazax və Ağstafa rayonları ərazisindən keçən hissəsinin dövlət sərhəd xidməti tərəfindən mühafizəyə götürülməsi, dövlət sərhədlərinin bütövlüyünün təmin edilməsinin başlanğıcı olması xüsusi vurğulanmalıdır. Bu gün vətən sərhədləri yüksək intizama və döyüş hazırlığına malik, ən müasir texniki vasitələrlə təmin olunmuş sərhədçilər tərəfindən etibarlı şəkildə qorunur. Bir əsirlik şərəfli tarixi yol keçən Azərbaycan sərhəd mühafizəsi bundan sonra da qürurla xidmətini davam etdirir.